Deməli başlayırıq streç işləməyə. Deməli necə eləyəcəyik? Ümumi əvvəl biz streçləyəcəyik. Sonra isə qapını açarıq. Necə fikirdir? Sən bizə öldürdün. Şey necə düşür? Ümumi çəkiliş. Hə, əla. Əla. İndi burdan başlayaq çıxış. Altdan başla, bəli, bəli. Deməli bunu altdan. Mən də dayı gələ bilərəm. Hə, orada da bir şey. İlk cərgiyə streç çəkirik və gördüyünüz kimi, yəni bunu hər hansı odunları qoyub və kənardan streçləmək də olar. Bax, belə bir şey Fərhad bəy çəkir. Narahat olmayın. Əla. Bir reis getdi. Streç nə üçündür? Streç kənardan gələn küləklərin qarşısını alır və ortada hava təbəqəsi saxladığı üçün və belə davam edirik bu şəkildə. Samavar deyəsən qaynayır. İstəyirsiniz mən davam edeyim, siz samavara baxın, yoxsa... Bir dəqiqə. İkinci cəhd. Alınır. Alınır, bəli. Əla. Sadəcə hündür üstəyə bilsiz. Məncə artıq odun lazımdır. O suğunu baxa verəmək olar. Eləyəcəyik. Onda bir reis açıq qalanları eləyim mən. Suda adilini eləyəm. Mən gedib içərdən mən Thank you.
Məli buradan ramağa bir altdan verib keçirə bilər istəyirsə. Yox müəllim. O olar ancaq burada bir dəfə odun qoyub. Hə, elə bir şey olur. Yox, atdı. Bir dəqiqə. Bayaqçı odun nəyə deyirsən? Onu zəhmət olmasa. Yala, yala. Çok sağ olun. Odundan sonra da müəyyən bir ağırlık kalacak ve o ağırlık siz onu zəhmət olmasan bu kadar sadə. Mən ona kimi odun gətirim başqa. Aksiyon. Hazırda üst hissəni işləyirik. Buradan da. Buradan belə eləmək olar. Burada olsa qapı olmalıdır. Oradan eləyir. Bir şey olmaz. Siz buradan bunu tutun. Bizim artıq belə yapışdı. Artıq evimiz hazırdır. Bir xırda, bir iki yerə də stres çəkəcəyik. Bundan məsələ bitir. Müəllim. Deməli. Buyurun Fərhad bəy. İndi bunu necə eləyəcəyik? İstəyirsiniz bir də qaytarın oradan geri verin. Yo yo, oradan get müəllim. Bir dənə verin mənə buradan təzədən. Yo, niyə sağdan da vurdun bayaq? O zaman. Artıq sizə qalıb gerisi. Bir dəqiqə müəllim, siz çəkin. Mən bu tərəfdən tutub siz oradan. Getdik. Qalan yerləri indi mən şey eləyəcəm. Əlavə edəcəm, çalışacağım, düzəldəyim o boşluqlar ki var. Hansı ki onlar... Qapı da hazırdır. Yox. Necə? Qapımız da hazırdır. Kesinlikle. Qapımız da hazırdır, bəli. Da burdan bir yarıq var idi. O yarığı tutduq və bu hissədə deməli bu çox yaxşı stresiymiş bu. Hadi saydam dedi değil mi? Bəli, bəli, bəli. Fərhad bəy. Bəli. Bir saniyə bunu orada tuta bilərsiniz. Bəli. Oradan tutsa siz şu. Var mı? Yox, yox. Burada tutun. O yarıqları tuturam. Bəli.
Reçel. İşimiz bitti. Çay buydu. Bəli. Bəli. Artıq gördüyümüz işin baxaq və streçlədik içəri. Təbii ki, mükəmməl olmasa da soyuq hava yoxdur. Külək yoxdur və təbii ki, yağış da olmayacaq. Belə hətta 3 səni açıb burada tonqal da qalamaq olar. Havanı soğursun deyə. Biz axşamı burada qalmağı planlayırıq. Belə qabaq hissəni isə axşam streçi qaldı. Streçimiz çoxdur. Hələ bunun üstündən bir neçə reisdə streç gedəcəyik. Təbii ki, bəzi xırda problemlər var. Onlar hava gəlməsin deyə bir neçə reisdə gedəcəyik. Və dibdən getdikdən sonra üstünə qar və ya torpaq atacaq. Və ya ağır odunlar qoyacaq. Və qapını isə axşam bir neçə reis streçləyəcəyik. Orada biraz odun yığacaq. Sabah inşallah durub gedəcəyik. Belə. Bəli. Artıq demək olar ki, işin 20% bitib və bunun üstündən təkrar eləyirəm. 3 və ya 4 reis yenə streç gedəcəyik. Təbii ki, streçimiz boldur. 2 rulon. Gördüyünüz kimi orada hələ bir rulonun yarısı durur. Deməli belə. Belə. Deməli, əziz izləyicilər, və biz gördünüz ki, streçlə 1-2 reisə yaxın streç sardıq. Ancaq bu o demək deyil ki, işimiz bitdi. Bizim haradasa 20% iş bitib. Biz yəni bundan sonrası çəkilişi tamamlayacağıq. Sizə kiçik izah verim bir dəfə də. Haradasa 4 reisdə gördüyünüz kimi bəzi yerlərdə kiçik problemlər var. 4 reisdə streçlə getdikdən sonra və aşağı hissəyində gedirik. Üstünə qar atırıq və ya odun qoyuruq. Tam olandan sonra qapı hissəyində streçləyirik. Ham içəri girəndən sonra yatmaq vaxtı və üst də dediyim kimi 4 reis streçlədikdən sonra rahat gedirik. Hə, axşamdakı soyuq olsa üst hissədən açaraq kiçik tonqal qalamaq olar. Yəni bu səhərə kimi böyük odunun közləri səhərə kimi bizi isti vəziyyətdə saxlayacaq. Əsas odur gecə burada canavarlardan və digər vəhşi yırtıcı heyvanlardan qorunmaq üçün biz bu ideyanı fikirləşdik. Təkrar eləyəm, konstruksiya bizlik deyil, konstruksiyanı Əhliman bəy özü qurub və bizim məqsədimiz elə belə bir şeydir təxminən qurmaq. Ancaq elə hazıra gəldik, Əhliman bəyin qurduğunu bilmirdik, tamamilə bizim üçün sürpriz oldu və gəldik, bu tamamlandı. Fərhad bəylə biz, dediyim kimi, bunu kirey sardıq, ancaq iş bitmiş sayılmır, bu vəziyyətdə gecə içəridə qalmaq olmaz. 4 reisdə tam sardıqdan sonra aşağını sarırıq. Dediyim kimi odun və ya qar qoyuruq. Və içəridə ham içəri yatmaq vəziyyətinə girəndən sonra içərini streçləyirik, bağlayırıq. Və hər ehtimalla içəri tərəfdən də odun qoymaq lazımdır ki, vəhşi yırtıcı heyvan gələndə müəyyən qədər bu konstruksiya onu gecikdirsin. Demək olar ki, gecikdirə də bilər, hətta tam maniyə də ola bilər. Amma gecikdirəcək və bu hərəkət bizi oyandıracaq. Çox təşəkkür edirəm, çox sağ olun. Bu tip videoların hazırlanmağını istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın, rəy yazmağı unutmayın. Dediyim kimi, buradan it burnu yığacam və İ3 rəy yazan iştirakçıya it burnu hədiyə eləyəcəm. Yəni, ilk 3 it burnu istəyən iştirakçımıza it burnu, buradan yığılmış it burnu hədiyə eləyəcəm və növbəti bu cür videoların harada çəkilməyini istəyirsinizsə xahiş edirəm, kommentlərə də yazmağı unutmayın. Xatırladıram ki, bura Niyal dağın ətəyidir, demək olar ki,
Niyaldağa çox kiçik bir məsafə qalıb. Ancaq buradan yuxarı qalxmaq çox təhlükəlidir. Hava da gördüyünüz kimi çox dumanlıdır və axşam artıq düşmək üzrədir. Biz digər yoldaşlar da gəldikdən sonra biz artıq çayımızı içib, çörəyimizi yeyib fikirləşirik ki, biraz daha söhbət eləyək və yataq. Təşəkkür edirəm. Çox sağ olun.